Ha, demek bugünkü dersimiz artık ne olsa sual cümleleri. Başlayalım. Sual cümle incisinde ümülüçte dört növ var. Birinci ümmi sual cümlesi general question. İkincisi seçme sorular alternative question. Aha, üçüncüsü ayrıcı suallar, buna tag question deyirik. Dördüncü de xüsus suallar, buna special question ne deyik deyirik. Yaxşı mı? Ümumilikliyatörde sual cümlenin 4 növü var. Bu ilk 3 tanesi asandır. Size suallar esasen kabulda xüsus sual cümlelerinden ne deyik gelir. Başladık. Birincisi. Xeyr, son mövzudur. Ya bunu hələ 2 dənə mövzumuz var. Aha, birincisi ümumi sual cümlesi. Ümumi sual cümlesi nedir? Ayrı-ayrı cümle üzerine değil, bütövlükdə cümleye verilen suallara ümumi sual cümlesi deyilir ki, bu sualların cevabı ya yes ya da no şeklinde cevap alırıq bu suallarda ve strukturu necə olur? Köməkçi ya da müdafiə keçir mübtədənin önünə, sonra mübtədə, sonra əsas və quruşuna istifadə edərək yəni sual verir. Misal üçün nümunə göstərsək, did they take part in the discussions? Onlar müzakirələrdə iştirak etdilər mi? Və fikir verirsəniz, did köməkçi feildir. Take part orada bizim neyimizdir? Əsas feilimizdir. Veya da have you visited those who are need ehtiyac olanlara ziyaret edib sən mi? Baxırsan ki have köməkçi feildir, you müftadəmdir, visit də əsas feilimizdir. Ya da will they build their country house? Onlar öz evlərini tikəcəklər mi? Baxırsan ki will köməkçi feildir, they müftadədir, build da nədir? Burada əsas feilimizdir. Yaxşı mı? Yəni, ümumi sual strukturu bu şekilde olur ki, köməkçi ya da modal fey keçir müftadənin önünə, sonra müftadə, sonra əsas fey quruşundan istifadə edərək sual nədir verərik. Keçdi ikinci sual tipinə, seçmə suallar ya da alternative questionlar, or bağlayıcısı vasitəsindən düzəlir ki, or bağlayıcısı nə işe yarar? İki həmci söz arasında işləyir. Misal üçün, would you like some ice cream or some cake? Tortunu istərsən, yoxsa dondurma mı? Ya da, is Gerald at home or at work? Gerald evdədir mi, yoxsa işlədir mi? Ya da, do you live in Bakı or in London? Bakıda mı yoxsa Londonda mı yaşayarsan? Həmçinin or bağlayısı iki sual cümləsi arasında da nədir işlənə bilər? Misal üçün, did he come? O gəldi mi? Or did he stay at home? Yoxsa evdə mi qaldı? Ya da did you talk to him? Sən onunla danışdın mı? Or did your friend do it? Yoxsa dostun mu bunu etdi? Yəni iki sual cümləsi arasında da or yazmamız mümkündür. Belə götürüldü, ümumi götürüldü, alternativ suallarla bağlı qəbulda sual görməyəcəksiniz. Amma belə çətin şeydir, yox asan bir şeydir, yəni yadda saxlayın. İndi gəldik üçüncüsü ayrıcı suallar ya da ayrılan suallar. Ayrılan sualların strukturu necə olur? Yəni hər halda bilirik ki, birinci tərəf nə olur? Nəqli cümlə olur, ikinci tərəf isə qısa sual cümləsi olur. Və birinci tərəf təsdiq isə inkar, inkara isə nə cavab veririk? Təsdiq şəklində cavab verir. Və ikinci tərəf dilimizə eləmi ya da elə deyilmi şəklində də nədir? Tərcümə olunur. İkinci tərəf də dilimizə eləmi ya da elə deyilmi şəklində nə olur? Tərcümə olunur. Və yaxşı, devam edelim. İndi misal üçün nümunə göstərsə, he loves rock music. O rock musicsini sevir. Doesn't he? Elə deyilmi? Ya da the blacks are on holiday. Blacklar tətildədir. Aren't they? Elə deyilmi? Ya da you can swim, sən üzə bilmirsən, can you, elə mi? Ya da there are two cars in the yard, həyatda iki maşın var, aren't they, elə deyil mi? Bir de burada diqqət edin xüsusilə, baxın, there is zira ilə başlayan cümləni, yadda sana, there is zira ilə başlayan cümləni, tag question-ı hər zaman özü ilə düzələr. Baxın, burası vacib, daha there is zira ilə başlayan cümləni, tag question-ı hər zaman özü ilə düzələr. Qəsdən götür, burası they yazarlar, olmaz, yaxşı mı? Növbəti belə xırda qaydalarımız var, onlar nələrdir? Əgər ki, birinci cümlədə yuxarıda gördüyün sözlər never, hardly, barely, scarcely, rarely, seldom kimi sözlər varsa birinci cümlədə. Bunlar neyə edəcək? Cümləni inkara çevirəcək. Və inkara çevirdikləri üçün, inkara çevirdikləri üçün. İkinci tərəf nə olmalıdır? Təsdiqdə işlənməlidir. Bax, he never came again. Did he deyərəm. Ya da they hardly ever came home. İnkardır. İkinci tərəfə nə deyərsən? Did they deyərsən? Təsdiq daxil edərsən. Yaxşı mı? Sonra növbəti qaydalardan biri də nədir? Bax, işarə əvəzindən qurulmuş cümlələrdə tag question it, təkdə it ilə, cəmdə isə z ilə düzəlir. Misal üçün, this isn't your book, bu sənin kitabın deyil, is it, eləmi? Ya da those are teachers' books, onlar müəllimlərin kitabları, aren't they, elə deyilmi? Və diqqətli olun ki, diqqətli olun ki, ya qəsdən götürüb is this yazarlar, belə şeylər olmaza, yəni əvəzliyin, işarə əvəzliyinin əvəzli qarşılığı yazmalısın, da şəxs əvəzi olmalıdır, it ya da zey olar. Sonra növbəti belə bir qaydamız var, o da nədir? Hər halda bilirik ki, bu
Sonra Buddy ve Van'la bir tane törenme vəzifləri yox idi. Onların əvəzli qarşılığı, Zey olurdu. Sink'dan bir tane neresi Takuya'nın əvəzli qarşılığı ne olurdu? It olurdu. Misal, everyone in this class knows it. Sinifdeki her bir kəs bunu bilir. Don't say, elə deyil mi? Ya da nothing can change his mind. Heç nə onun fikrini dəyişənməz. Can it, elə mi? Və s. Ama qəsdən durub doesn't he, doesn't she zad yazacaqlar. Diqqətli olan elə şeylər olmayacaq. Yaxşı gəldi. Bura kimi dediklərimiz vacibdir. Ama iki dənə də elə bilə qayda var. Onlar əsas qəbula düşmür. Ama bilsəniz yaxşı olar. Bax, çox zaman əmr cümləsində birinci tərəfdən asılı olmayaraq tak question will you vasitəsindən düşür. Misalən, don't speak inside, içəridə danışmayın. Will you? Olar mı? Özə tərcüməsi də belə olur. Olar mı şəklində nədə tərcümə olunur ki? Və yaxud da başqa növəsən, try to do your homework in time, çalış, ev taşıdığı vaxtında işlə. Will you? Olar mı? Və birinci tərəfdən asılı olmayaraq niyə deyirəm? Baxın, bura inkara nə cavab verdim? Təsdiq. Burada da təsdiqə nə cavab verdim? Yenə təsdiq cavab verdim. Fikir versəniz, bütün qayda oldu. Bütün qaydanı neyinə deyib, pozdu artıq. Və ona görə də əmr cümləsinə bağlı sizə suallar düşmür qəbulda. Çünki ümumi qaydanı pozur deyə istisna halları olduğu üçün bunları salmırlar qəbula. İndi davam edir. Bir də belə bir şey var ki, let's-lə başlayan əmr cümlələrində ayrılan sual hər zaman shall be vasitəsində düzəlir. Misal üçün, let's go fishing, gəlin balıq tutmağa gedək. Shall be, olar mı? Bu da niyə şərb yox? Çünki let apostrofesi nəyin qısa formasıdır? Asın qısa formasıdır. Asla da biz nə deyirik? We deyirik. We ilə də gələcək zamanda nə işlənəcək? Şəl işlənəcək. Yaxşı mı? İndi gəl buna dair suallara baxaq. Sual 1. B variant. Aha, B variantı da elədir. Bir dəqiqə. İndi burada nəyə diqqət edirsən? Bax, zərizlərin birinci cümləmiz inkardır, ikinci tərəfin olacaq təsdiq olacaq. O zaman inkarları silsək, ya B-dir ya da Y-dir və zərizlərinlə başlayan cümlənin tak köşü nə ilə düzəlməliydi? Z ilə düzəlməliydi, bayaq dediyimiz kimi. Doğru cavabımız nədir? B variant. Elədir. Məhbət, sonra keçək. Cümlə nədir? İnkardır. Nevə? Bizə nə lazımdır? Təsdiq lazımdır. Don't getdi, haven't getdi, didn't getdi. Ya B-dir ya da Y-dir. Və burada da have been-dir də bitmiş zamandır. Bitmiş zaman olduğu üçün də və nə ilə verəcəksən? Have ilə verəcəksən olacaq have-si. Bəli. Sonra. Təsdiqdir, inkar cavab verəcək. İnkar cavab. A deyil, had-dir. Bura had keçmişdir axı. Don't olmaz. İndi mən hadn't yoxsa didn't deyərəm. Didn't deyəcəm. Niyə? Hadn't o halda işlədə bilərsiniz ki, bitmiş zaman olsun. Yəni burada feilin üçüncü forması gəlsəydi, hə, onda hadn't deyə bilərdin. Çünki keçmiş bitmiş olacaqdı, onda hadn't olardı. Amma burada elə bir şey yoxdur. Burada had tək başına işlənib, nə kimi işlənib? Əsas feil kimi işlənib və onda sual və inkarı köməkçi feilinə. Yəni nə ilə düzələcək? Orada did ilə düzələcək. Didn't say. Yəni, I had deyirsə, inkar nə olur? I didn't have deyirsən, doğru mu? Burada didn't say olacaq. Sonra burada. Ye. Ye. Aha, ye variantı. Bax, cümlə təsdiqdir. Təsdiqə nə cavab verəcəksən, inkar cavab verəcəksən. Say getdi. D getdi, A, B, Y variantları qalır və burada arardan çıxdı ki, have desə, have-in sualını ilə düzələsən, do ilə düzələsən, haven't yox, nə deyəcəksən, don't say deyəcəksən. Çünki bu bitmiş zaman deyil, bitmiş olsaydı, have-dən sonra üçüncü formalı fail gəlirdi. Yoxdursa, demək ki, nədir? Adi, indiki zamanlı bir cümlədir, have-də nə ilə verəsən, do ilə verəcəksən, o zaman don't say. C variant. Tamam. C. Aha, C variant. Dəqiqa. Yaxşı. İndi bax, bura baxıram ki, cümləmiz nədir? Təsdiqdir. Təsdiqə nə cavab verəcəm? İnkar cavab verəcəm. O zaman B variantı deyil, Y variantı da deyil, A, C, D variantı qalır və burada həftəmdə sualı nə ilə verəsin? Birinci, indiki zamandısa did deməzsən, do ilə, have ilə qalır, variant qalır.
Ama have to-nu da sual neyle versen? Do ile versen. Yani çünkü haven't to demirik. Ne deyirik? Don't have to deyirik. Ona göre burada doğru cevap veriyorum. C variantı. Don't say here. Doğru cevap C. Herhalde aydın. Tamam. Evet. Şimdi geldik son sual cümlesi. O da nedir? Xüsus sual cümlesi ki. Ve xüsus sual cümlesi nedir? Xüsus sual cümlesi ayrı-ayrı cümle üzerine verilen suallardır ki. Məqsəd nedir? Məlumat elde etməkdir. Neyin vasitəsindən düzəlir? Məsələn, birinci sual əvəzlikləri. Məsələn, who, kim, whom, kimi, kimi, whose, kimin, what, nə, which, hansı. Sonra sual əzərfləri. Məsələn, when-di, where-di, why-di, sonra how-di. Sonra növbəti neyin vasitəsindən yaranır? Sual sözləri vasitəsindən yaranır. Məsələn, what kind of, what type of, what sort of, necə deməkdir, how many, how much, neçə, nə qədər. How long ne kadar müddettir? How long ago ne kadar müddet önce? How often ne derecede tez? How well ne derecede yaxşı demektir? Since when ne vaxtdan beri? By what time ne vaxta kadar demektir? Vesaire. Yani bu gördüğün sual sözleri vasitəsindən ne de yalanır? Yaxşı. Niye ayrı-ayrı cümle üzerinde sual verir? Məlumat elde etmek için. Tutar ki, məsələn, zəhliyə sual veririm. Hərəkətin ne zaman, harada, necə edildiğini öyrənmək için. Xəbərə sual veririm, nə edildiğini öyrənmək için. Müftadəyə sual veririm, hərəkəti kim etdiyini öyrənmək için vs. Yavuşum, xüsus sual cümləsi bu gördüyünüz vasitələrlə nə deyir? Yaranır ki, başlayalım. Və ümumiyyətlə, xüsus sual cümləsi iki nə tip mövcuddur. Belə götürdüyü cümlənin söz sırası necə olur? Müftadə, xəbər, sonra tamamlıq, sonra da nə işlənir? Zərfli işlənir. Və yadda saxlayın ki, iki dənə strukturu öyrənəcəyik. Birincisi, müftadənin strukturunun ayrıca olaraq öyrənəcəyik. Xəbərin tamamlığın, zəfliyin sualında ayrıca olaraq öyrənəcəyik. Yəni, qayda olaraq belədir ki, müftadənin strukturu fərqlidir, xəbərin tamamlığı, zəfliyin strukturu fərqlidir. Amma ən sadəsi nədir? Müftadiyə sual verməkdir ki, müftadiyə necə sual verirsiniz? Müftadənin götürərsiniz, hər hansı bir sual sözü ilə əvəz edirsiniz. Məsələn, Əli gəldi, Əlini buradan silib yerinə nə yazarsan, bir dənə hu yazarsın. Kim, hu. Damda isə nə edirsən? Xəbər tamamlıq zəfliyi nə varsa olduğu kimi götürəsən. Məsələn, burada nə var? Xəbər var, sonra tamamlıq var, zəfliyi var. Nə var? Olduğu kimi nə edirəm? Götürürəm. Yəni müftadiyə sual vermək istəyirsənsə, müftadən götürürsən hər hansı bir sual sözünü əvəz edib. Xəbər tamamlıq zəfliyi nə varsa olduğu şəkildə nə etmək lazımdır. Müftadiyə təkcə hu ilə mi sual verəsən? Xeyr. Məsələn, başqa nə ilə verə bilərsən? Məsələn, what ilə verə bilərsən. Who kim deməkdir? What tək başına nə deməkdir? Amma what isimlə birgə işləndikdə hansı mənası verir? Məsələn, what books, hansı kitablar, which books, hansı kitablar, whose books, kimin kitabları, which of the books, kitabların hansı, ya da which of you, sizin hansınız, what kind of, what sort of, what type of books, necə kitablar, hansı növ kitablar, sonra how many books, necə kitab, ya da how much money, nə qədər pul vs. Yəni, bu gördüyüləriniz, option. Müftadənin nə idi? Suallardır. Müftadənin bu gördüyünüz hər hansı bir sual sözünü əvəz edib, dağında xəbər tamamlı zəfliyinə varsa olduğu şəkildə nə eləmək lazımdır? Kötürmək lazımdır. Misal üçün, nümunə verirsək, tutaq ki, belə bir cümləmiz olsun. Deyirəm, the children translate this article in time. Uşaqlar bu məqaləni vaxtında tərcüm etdilər. Bizim müftadəmiz nədir burada? Uşaqlardır. Uşaqları neyin yazacağım? Bir dənə nə ilə əvəz edəcəm? Who ilə əvəz edəcəm? Deyəcəm, who translated this article in time. Qutardı, yetdi. Yəni, uşaqlara who deməyə bizim nədir? Yetərlidir ki, kim tərcüm etdi bu məqaləni? Qutardı, yetdi. Amma iş bu qədər sadədir. Lakin sizi çaşdırmaq üçün nə eləyəcəklər qəsdən? Buradakı translate fəili yoxdur. Onu götürəcəklər köməkçi üstə yer əsas fəil kimi yazacaqlar. Yazacaqlar, who did translate yazacaqlar. Sizdə belə bir şey ola bilərmi? Olmaz. Yəni, yadda saxlayın ki, ingilis dilində do, does, did, yəni bu üçdən köməkçi fəil. Təkcə buna aiddir, bu üçdən köməkçi fəil aiddir, do, does, did aiddir ki, bu üçdən köməkçi fəil əsas fəilinə, bax, əsas fəilinə təsdiqdə yanaşı işlənməz. Do, does, did. Yəni, təsdiqdə əsas fəilinə yanaşı işlənməz. Amma bunu inkarda yazsaydım, doğru olardı. Məsələn, bunu who didn't translate desəm, doğrudur. Hə, bunu da belə, bax, belə düşünə bilərim ki, kim məqaləni tərcüm etdi? Who translated? Kim tərcüm etdi? Kim tərcüm etmədi? Necə deyərəm? Who didn't translate deyərəm? Amma who did translate deməyimizə ehtiyac yoxdur. Yəni, do, does, did-dən biz inkarda istifadə etsək, təsdiqdə istifadə etməyimizə gərək yoxdur. Yaxşı, müftadiyə sual verir ki, önəmli məqamlardan biri də nədir? Əgər müftadiyə who ilə, what ilə, which of ilə sual verirsinizsə, xəbər hər zaman üçüncü şəxsin təkində nədir? İşlənməlidir. Misal üçün,
They play football with us after school. Onlar bizimle mektepten sonra futbol oynuyorlar. Then Zeyn yerine ne yazayım? Who yazayım? Who plays football with us after school yazayım. Bu kadar sade. Ama bir tane who play demeyeceğim. Ne diyeceğim? Who plays diyeceğim. Ona dikkat edin. Haber üçüncü şahsın tekinde işlenecek. Yine ben burada place'ı parçalayıp does play şeklinde yazabilirim mi? Yazabilmem. Yanlış. Geldiğim müftahlayan teyinle sual vereyim. Mesela Kevin's brother broke his leg yesterday. Kevin'in kardeşi ayağını sındırdı. Option niye sual verse kim sındırdı ayağını? Who broke diyeceğim. Ama Kevin'in teyze Kevin'e sual versem neyse sual veririm. Whose brother broke his leg yesterday? Şaşırdın abi. Sual veririm. Ya da diyelim ki 100 people came to our wedding party. 100 insan toya geldi. Neyse insan geldi. Neyse olsa how many people came to our wedding party şaşırdı. Neyse sual veririm. Yine de fikir verirse kayda değişmiyor. Olduğu şekilde ne inemeye lazımdı? Kötürmek lazımdı. Ha, son olarak bir desey, eğer müftadiye sual verirse, müftadiyen sual sözüyle evizliliği olduğu şekilde, yani cümlenin damını ne inemeye lazımdı? Kötürmek, haberi tamamlığı, zehriyi kötürmek lazımdı. Bir de üçüncü şahsın peşine dikkat edin, vesile. Eğer buna dair suallar istesek, bu da cevap nedir? B. Aha B'dir. Bir tane Z'ye burada ne diyeceksiniz? Z'ye bir tane who diyeceksiniz. Kurtardı gitti. Bu olduğu için çözeceksiniz. Who told us? Kim dedi bize? Hakikati. Doğru cevap B var. Herhalde aydın daha mı? Nöbeti. D. D varyantı. D variantı, bəli, D variantı. Burada deyir ki, someone wants to pick nuts. Kimse fındık yığmazdı. Burada someone'a ne deyirsin? Bir tane who deyəcəksin. Və o da kim götürəsin? O da hansı variantı? Who wants to pick nuts? Cavab D variantı. Ya da belə variantla işləsək, necə işləyə bilər? Bak, did want deməsən, does want deməsən, does want deməsən, someone'a da what deməsən, doğru cavab D variantı. Y variantı. Hayır, hadi. Burada Filip'e ne diyeceksin? Bir tane who diyeceksin, olduğu için çözüleceksin. O da nasıl variantı? 7. Forgot burada keçmiş zamanda da dikkatli olun. Forgot keçmiş zamanda da. Forget indikidir. Forget, forgot, forgot. Keçmiş zamanda da onda heç bir dəyişik yerməyizə ehtiyac yok. Doğru cavab Y var. Sonra burada. B. Aha, C variantı. Ya B'di, B'di. Ren burada kesmiş zamandır. Filip'in kardeşi, özür dilerim. Robert's brother, Robert'in kardeşi de setup failini işe saldı. Burada Ren kesmiş zamandadır. Kimin kardeşi neyse, whose brother diyeceksin. Ve olduğu için de götüreceksin. Ren orada kesmiş zamandadır. Ha, indiki zamanda olsaydı, ha, Ren solardı. Bəli, razıyam sizinle. İndiki zamanda olsaydı, C olardı. Ama kesmişse, kesmişte üçüncü şahsın təkiz anlayışı yoktu ki. Tüm şahslarda eyni olur. Aydın da. Soru növbəti. C'dir yoksa. Bəli, C'dir. Burada müftadəmiz nədir? A lot of new notebooks. Çoxlu yeni notebooklar. A lot of'a sual verirəm. Necə soracağım? How many new notebooks deyəcəm? Neçədən yeni notebooks? Yox, qalanlarda olduğu kimi neyəcəm? Götürəcəm. Cavab sevəli. Bəli. Yəqin ki, aydındır. Müftadiyə sual verir, bu qədər sadə. Sual sözün əvəzilə olduğu kimi köçür. Qutardı yetdi. İndi gəldik nəyə baxaq? Yerdə qalan digər cümlə özlərinin sualını. Yəni, xəbərə, tamamlığa, zəhvliyə necə sual veririk? Və yuxarıda şəkildə veririk. Birinci sual sözü, sonra dağında işlənən köməkçi ya da modal fiil, sonra müftadiyə, sonra da nə işlənər? Əsas verişlər. Yəni, digər cümlələrin sualını söz strukturu yuxarıdakı şəkildədir ki, sual sözü, köməksi və ya modal fiil, sonra müqtadə, sonra nə işlənəcək? Əsas və işlənəcək. Misal üçün, nümunə göstərsək, tutaq ki, deyim ki, Justin taught his brother to ride a bike. Justin qardaşına VSP sürməyi öyrətdi. Nəyi öyrətdi? What did Justin teach his brother şəkildə nədir? Sual verərik. Fikir verirsəniz, botdan sonra burada nə işləndi? Did köməksi fiil. Justin neyimizdir? Müftadəmizdir. Teach de orada neyimizdir? Əsas feylimizdir. Justin kardeşine neyi öğretti? Nigan zəhvliyə sual verir. Notes were written by him yesterday. Qeydlər onun tərəfindən dünən yazıldı. Ne zaman yazıldı? When were notes written by him şəklində nədir? Sual verirəm. Fikir verirsiniz, ne işləndi burada?
köməkçi, sonra not müqtadəmdir, return da nəyimdir burada? Əsas belimdir. Yenə də nədir? Köməkçi müqtadə əsas bel quruluşuna əməl etdik. Bir də xəbərə də sual versək, qayda dəyişməyəcək ki, məsələn, Sandra clean her room with clothes. Sandra otağını əski ilə təmizlədi. Sandra nə etdi? Necə sual verərsiniz? What did Sandra do şəkildə sual verərsiniz? Köməkçi, müftadə, sonra da nə işlənəcək? Əsas fail nədir? İşlənəcək. Yəni, burada işin mahiyyəti ondan ibarətdir ki, siz xəbərə, tamamlığa, zəhvliyə sual verirsinizsə, özündən sonra işlətməlisiniz. Köməkçi, yəni modal fail, sonra müftadə, sonra da əsas fail. Söqdarı yetdi. Gəl bunları testdə tətbiq edək, sonra təkrar yenə davam edəyərik. Bir dəqiqə. Baxın bura. Ven nəyin sualdır burada düşünmək lazım. Ven nəyin sualdır? Zəhvliyin sualdır. İndi sən düşünməlisən ki, ven zəhvliyin sual sözündə sonra nə işləməlidir? Köməkçi müqtadə sonra nə işləməlidir? Əsas fail işləmi. Bu da gör variantlara baxsaq hansı variantda var? 4 dənə variantda var. Prosesor landed burada hansı zamandadır? Keçmiş müqtadə zamandadır. Hə, dillə sual verirsə, o da hansı variantda var? A variantı. Doğrudur, A variantı. Sonra növbəti. What protocol görək nəyin sualdır? Nəyin sualdır what protocol? Tamamlığın, bəli, tamamlığın sualdır. Deyir ki, menedzər imzaladı, hansı protokolu ya da nəyi imzaladı? Sual versən, nəyi imzaladı? Bu tamamlığın sualdır. Və tamamlığa necə sual veririk? Köməkçi, sonra müftadə, sonra əsas verilən istifadə edirik. B variantı. Bəli, B-dir. Görək, hansı variantlar da var həmin struktur? B-də var, D-də var, bir də Y-də var. Qalan variantlarda elə bir şey yoxdur. Məsələn, A-da dillə sayın nədir yanaşı işləni? Bayaqlar dedi yanaşı işləni. S-də köməkçi və qabağı heçlərdir, yoxdur. Üç dənə variantımızda bu dediyimiz struktur var. Lakin burada da nəyə diqqət edəcəm? Dillə do, does, dillə sual və inkar yaradan da fail məsələr formasına qayıtmalıdır. Did sign olmalıydı. Bəs D-də yanlış olan nədir? Menedzer burada he deyil, üçüncü şəxsin təşkilindədir də. Do he yoxsa does he olur? Does he olur. Yəni, tək olduğu üçün does he deyərsən. Doğru cavab nə variantı qalır? B variantı nə deyə qalır? Menedzer hansı protokolu imzaladı? Növbəti. Suala baxaq. Yenə baxıram ki, why nəyin sualdır? Zəhvliyin sualdır, səbəb zəhvliyin sualdır. Özündən sonra nə axtaracaq? Köməkçi, müqtadə, sonra əsas bir. Görək, harada var? Y variantı. Aha, doğru cavab 7. Hə, birincisi. A-da nə yanlışdır? Do, does, did-lə sual verəndə fail məsələr formaya qayıtmalıdır. Yanlışdır. S-də nə yanlışdır? Had to-ya belə sual verməzlə, had-lə to-nu ayırıb sual verməzsən. Yəni, have to-ya da eyni şəkildə belə sual verməzsən. Yəni, have-lə to-nu ayırıb belə sual verməzsiniz. Doğru cavab nədir? Y variantıdır ki, did köməkçidir, valideynlər müqtadədir, have to-da nədir? Əsas bir. Tula yanda olsaydı olurdu, məlumə. Nə? Tular yanında olsaydı düz olurdu. Yanında bak belə verərdin də. Have to-ya do ilə, does ilə, did ilə sual verərsin də. Yəni, hükümət olmalıdır. Bəli, bəli. Sonra 14-cü suala baxaq. Baxsan ki, nəyin sualdır? Yenə zəhvliyin sualdır. Özündən sonra köməkçi müqtadə əsas belə axtarırsan. Burada 3 dənə variantı var. Bəli, cavabıma C variantıdır. Çünki did ilə sual verəndə fail məsələr formaya qayıtmalıdır. O da hansı variantda var? C-də var. Bəli, cavab nədir? C variantıdır. Sonra 15-ci sual baxa. C. Ola bilər. Aha, cavab nədir? C variantı. Baxın, struktur olaraq və ya zəhvliyin sualdır. Özündən sonra köməkçi müqtadə, sonra əsas B gəlməlidir. Bu 4 variantda var. Amma ki, burada iki fikir versin, last night-ı görürsünüz axırda, last night, ötən axşam. Keçmiş saadənin zaman zərfi, düzdürmə, onda A variantı həvədə olmaz, sonra Y-də du olmaz, D variantı hədlə tunu ayrı belə sual verməzsən, doğru cavab nə variantı qalacaq? C variantı dillə sual verəcəksən, çünki bu da last night-də keçmiş saadənin nədir? Sualıdır. Daha sonra zaman zərfi.
Suallar yavaş yavaş qarışacaq indi bir-birinə. Zeyd müəllim. Xeyr. Allah Allah. Adadır. Burada Huz Dota cavab verir. Hə? Huz Dota kimin qızı müftadədir? Kimin qızı həmişə yemək hazırlayır? Qız axı tək olduğu üçün make yox, makes olar orada xəbər. Qız təkdir, make yox, makes olar. Bu C variantında yanlış olan biz nədir? Həvnən tunu belə ayırıb sual verməzsiniz. Deyir, does live yazması bayaqları demədik. Do, does, did. Əsas feylindən təsdiqdə yanaşı işlənməz. Yazı düşür də. Yəni, does live deməzsiniz yanlışdır. Və yedə burada has got'dur da. Has got sonda bura isn't yox. Nə işlənər burada? Hasn't işlənərdi. Bax, bu yanlışdır. Doğru cavab nə variantı qalır? B variantı qalır. B variantı da baxıram ki, does she have a rest? When does she always have a rest? Köməkçi, she müftadı, have də əsas belədi. Always də orada zaman zərfi də ortaya da işlənmişə. Deyir ki, o nə zaman, həmişə nə zaman istirahat edir. Yəni, qəribə səslənməz. O həmişə yayda istirahat edir, qışda istirahat edir və s. deyə bilərik. Aydın da. Burada have a rest birləşmədir. Bəli, birləşmədir. Yəni, bu have-i yenə də götürə bilərik də. Onda birləşmə olsun. Bəli, bəli. Olar da, çünki həb orada əsas verildi. Köməksiz bir dazdır. Həftə olsaydı B variantı da səhv olurdu. Yo, səhv o. Həftədən sonra da fail gəlməli idi, amma əslində. Başa düşdüm. Başa düşdüm. Həftə olsa, amma does she have to, həftədən sonra təzdən fail olmalıdır. Sonra növbəti. C. Aha C. Ada yanlış olan nədir? Birinci ondan başlayaq. Ada yanlış olan biz budaq üçün niyə sual verməliyik? Ya da bir dənə fikir versən, iki dənə sual vermişik. Ən sadə dildə isə bir cümlədə iki dənə sual olmaz. Məsələn, do you think sualdır və ya have they gone sualdır. Have they gone. Budaq cümlə nə formada işlənir? Nəqli sırada işlənir. Yəni they have gone olardı. Bu yanlışdır. Yazı yerisə təyin budaq cümləsi keçərkən dedim uşaqlar. Burası çox vacibdir. İngilis heç bir budaq cümləsi sual formasında işlənməz. Yəni B variantı. B variantı yanlış olan nədir? Burada have been iki bitmiş zamandır. Last night, Sunday isə hansı zamandır? Keçmiş sadə zamandır. Keçmiş sadəyinə have been-in nə işi var? Burada yetdi. Və qaldı indi D variantı gəldik. D variantı players oyunçular fikir versin. Necə isimdir? Cəm simdir. Xəbər was olar, yoxsa were olar orada. Were işlənərdi. Nə olar burada? Was yox, were seen olardı. Və Y variantında da Colin üçüncü şəxsin təkidir. Orada do yox nə olmalıdır xəbər? Yəni köməkçi bir does olmalıdır. Does Colin have a deyərdim. Doğru cavab nədir burada? C variantı. What do you like to eat at night? Gecələr nə yeməyi xoşlayırsan? Belə. Növbəti suala baxaq. 18. Məsələn, bu vacib bir sualdır. Bir, iki. Xeyr. Bir, üç olar. İki, üç. Dedi, hudan sonra did olmur axı. Olar, olar. Bax. Qulaqsın, burada nəyin sualdır bu? Sual, bax, bu suala belə yanaşmaq lazımdır ki. Bax, belə yanaşmaq. Bax, bu who deyilən şey var, ha? Who. Müftadənin sualı da ola bilər, hamamlığın da sualı ola bilər. Bax, əgər who axırda sözünü varsa, bu %100 nəyin sualıdır? Tamamlığın sualıdır. Bax, who to, who with, who by, who from və s. Yəni, who axırda sözünü varsa, bu nəyin sualdır? %100 nəyin sualdır? Tamamlığın sualdır. Yaxşı mı? Yəni, axırda söz önü varsa tamamlığın sualdır. Həbsi, mən bura baxıram ki, burada from deyir. Kimdən? Tamamlığın sualdır. Tamamlığa necə sual verir? Köməkçi, mübtadə, düzdəyəm, hə, köməkçi, mübtadə sonra nə? Əsas bir şəkildə. O da harada var? Birdə, üçdə var.
1-də də 2 xəbər eşitdiyindən və 3-də də 2 o eşitdi xəbər eşitdiyindən. Aydındır. Və burada da dillə hiyə yanaşı işlənməyib, ortada mübtədə işlənməyib. Biz demişdik yanaşı işlənməz, o ayrı söhbət. Aydındır. Bax, suala uzaqdan yanaşı. Yəni, sualı oxumaq lazımdır. Birinci baxsan, who from, tamamlığın sualdır. Və tamamlığa da necə sual verirsən? Köməkçi, mübtədə əsas bir şəkildə verirsən. O da birdə var, bir də üçdə var. Qardı yetdi, bir də sadə. Xəbər işlədi kimdən, bir də o işlədi xəbəri kimdən. İndi bu suala baxın. Üç, dört. Bir dənə də cavab var. Tam deyil cavab. Bir. Aa, yox, bir deyil. Beş ola bilər. Üç, dört, beş. Yox, üç, dört. Baxın, burada birincidə who, by. Sonra üçə baxıram, by who. Dörda baxıram, who, by. Bir de 5'e başlayalım, by whom görürüm. Neyin sualdı sizce? Hansı cümlə olsun sualdı? Tamamlıq. Tamamlıq. Aferin size. Neyin sualdı? Tamamlığın sualdı. Tamamlığa necə sual verir? Köməkçi, mübtədə, sonra əsas verilən istifadə edərik. Böyle harda var köməkçi, mübtədə, sonra əsas verilən? 3-də var, 4-də var. 1-də var mı elə bir şey? Köməkçi, mübtədə, əsas verilən? Yox. O zaman brot arasında gerek əsas verilən, mübtədə işlənərdi, yoxdur. Yəni, əsas verilən kömək sırasında mübtədə olardı 3-də və 4-də olduğu kimi. 5-də də köməkçi verilən eyni yerdə qarşı yetirdi, o da yoxdur. Görürsən, içindən 4-də olardı və qəzetlər gətirildi kim tərəfindən? Who by ya da by whom kim tərəfindən gətirildi? Bura kim aydındır? Problem yox ki, by, who by tamamlığın, ben. By whom tamamlığın sualdır. Köməkçi mübtədə əsas verilən gəlməlidir. 3-dən 4-də olur. İndi gəldim 2-ciyə. 2-cidə isə baxıram ki, cümlənin sonunda sözünün zad yoxdur. Hə, yoxdursa, hə, baxıram ki, cümlənin sonunda nə yoxdur? Sözünü yoxdur. Və hudan sonra da birbaşa xəbər sonra tamamlıq gəlib. Bax, yadda saxlayın, hudan sonra birbaşa xəbər sonra tamamlıq gəlirsə, bu yadda saxlayın ki, nəyin sualdır? Müftadə. Müftadə. Hə, deyək ki, kim gətirib nəyi? Qəzetləri. Deyirəm, filan kəs gətirib qəzetləri, şəxsi silmişəm, yerinə yazmışam, hu. Kim has brought gətirib qəzetləri? Nədir? Mübtədə. Onca cavabımız nə olur? 2, 3, 1 də 4 olur ki, 2-dəki who mübtədənin sualıdır, 3-dən 4-dəki who isə tamamlığın sualıdır. Bir dənə də sual işləyir, işte, buna yoxdur. Bir, iki. Bir dənə də cavab var. Bir, iki, üç deyil. Bir, iki, üç. Aha, elədir. Bax, baxıram ki, iki, üç, dörd. Burada who, by, who, by. Bir də beşdə by, whom görürəm. Nəyin sualdır? Tamamlığın sualdır. Və tamamlığa necə sual veririk? Kömək için mübtədə, sonra əsas bir şəkildənədir. Sual verməliyik. İkinci də var mı? Var. Üçüncü də var mı? Var. Dörddə yoxdur. Köməkçi ilə əsas verilə arasında burada nə işlənədi? Mübtədə işlənədi. Yoxdur. Beşdə də was neyin yerdə qarşı yetirdi? Yoxdur. Hə, qaldı 2 ilə 3. Birincidə hesab açıldı. Hesab təkdir. Was yazmışam. İkincidə hesablar cəmdir. Were yazmışam. Hesablar açıldı. Kim tərəfinə ya da hesab açıldı? Kim tərəfinə? İndi gəldim birinci cümləyə basıb. Birinci cümlədə isə baxıram ki, bundan sonra bir xəbər sonra da nə işlənib? Tamamlıq işlənib. Kim açdı hesabı? Deyə bilərəm də, filan kəs hesabı açdı, deyirəm, kim açdı hesabı? Cavab nədir? 1, 3. 1-dəki who mübtədənin sualdır. 2 ilə 3-də isə who by-sı nəyin sualdır? Tamamlığın sualıdır. 2 dənə də çətin sual verir, sonra davam edir təkrar. Qarışıq sual, yəni çətin deyil, qarışıqdır, baxın.
Tapdınız cavabı? C. Yox. B. D deməli. D. D variantı, D variantı. Cavab nə variantı? D variantıdır. Və birincisi burada. A variantı yanlışdır. Otelin otaqları deyirəmsə burada fikir ver. Otelin otaqları deyirəmsə. Otaqlar necə isimdir burada? Cəm isim, düzdürmü? Cəm isim sonunda xəbər orada iz yox. Nə olardı burada? Ar. Razıyıq da bunu. İz yox nə işlənirdi? Ar işlənirdi. Burada B variantı da yanlış olan nədir burada? Have bought hansı zamanda? İndiki bitmiş zamanda. Burada da on sandı. Yazıda düşürsə bilmirəm. Keçən dərslərdə zaman dərsini keçirəcəm. Belə bir şey dedim. At, on, im ilə başlayan. At, on, ilə başlayan. Dəqiq zaman zərfləri bitmişlərlə işlənməz. At, on, bir də in ilə başlayan. Dəqiq zaman zərfləri bitmişlərlə işlənməz. Ona görə burada zaman baxımından yanlışdır. C variantında burada how much yox, nə olardı? How many people olardı? Çünki people sayılan isimdir. Və Y variantında da fikir versəniz burada has köməksi feilimdir. Rachel müqtadəmdir. Nəyim yoxdur? Aa, əsas feilim yoxdur ki burada. Əsas feil yoxdur. Onda bunun cümlənin düzgün versiyası necə olardı? Bax, belə yazarım. Does Rachel... Rachel have for breakfast nədir? Deyə bilərdim ki, Rachel səhər yeməyinə neçə stəkan çay nədir içir? Burada daha zəni olacaq köməkçi feylim. Rachel mübdadəm. Have də nəyə olacaq? Əsas feylim nədir? Olacaq, belə olacaq. Və doğru cavabımız nə variantı qalır? Burada D variantı qalır ki, what did James understand after reading it? James bunu oxuyandan sonra nəyi başa düşdü? Doğru cavab nədir? D variantı. Aha. İndi devam edelim. Bir tane de sual verek ve sonra tekrar yeni kaydıya geçelim. B variantı. B variantı. Yox, B deyil. E variantı olar. Yox, o da deyil. C variantı. Cavab. Yedi. Yox, A variantı. A variantı. Ha, indi bax özüm deyim. A da doğmur ki. Belə deyim. Burada Y variantında didn't give yox, nə olardı? Didn't give olardı. Fail nəyə qaydardı? Məsdər formasına. Doğru mu? Do, does, did-dən sual və inkar yaradanda fail məsdər formasına qaydardı. Sonra burada D variantında kafenin qapıları deyirəmsə tək olar, yoxsa cəm? Cəm olar. Yəni was yox, orada nə işlənərdi? Were işlənərdi. Sonra C variantına gəldik deyilsə, C variantında burada nə yazılır? We are just sending faulty goods back. Biz indicə xarab malları geri göndərəcəyik. Burada weren't we deyərəm, yoxsa aren't we deyərəm, aren't we deyərəm. Yaxşı, diqqətli ol, nəyə diqqət edin? Bak, keçən dərsdə demişdik ki, yadda salın, was ilə weren qısa forması ingilis dilində yoxdur. Was ilə weren qısa forması yoxdur. Bu nəyin qısa formasıdır? Aren qısa forması. Yəni burada nə deyir? Aren't. V olardı. Nə olardı? Aren't V olardı. Yanlışdır. Sonra B variantı yadə edə have heard hansı zamandı? İndiki bitmiş zamandı. Və indiki bitmiş zamanda sual nə ilə verirsən? Elə have-in özü ilə verirsən. Onda don't-un nə işi var orada? Elə haven't they deyər burada. Haven't they. Bu da yetdi. Və doğru cavabımız nə variantı qalır? Bəli, A variantı qalır ki, does his brother prefer to visit? Onun qardaşı ziyarət etməyi nədir? Üstün tutur. Yəni, köməkçi, qardaş müqtadə, prefer də nədir? Əsas verimdir. Hansı ölkələr isə which countries o cümlənin nə idi? Tamamlığıdır. Yəni, tamamlığının nədir? Sualdır. Which countries isə tamamlığın sualdır. Hansı ölkələr səyahət etmək üstündür? Köməkçi, müqtadə, sonra əsas verim. Və burada daz yazılma nəyə görədir? Qardaşa görədir. Yəni, çünki sənin müqtadən nədir orada? Köməkçi, müqtadəm,
Esas mi? Yani müftadiye göre siz orada ne yazırsınız? Bazı yazırsınız. Doğru cevap abar. Ha, indi devam edeyim. İki üç nakırda kaydamız var. Onları da izah edeyim. Birincisi, why neyin sualdı? Sebep zərfinin sualdı. Mesela, why didn't he come to the party? O partiye niye gelmedi? Bunu belə də ifadə edə bilərsiniz. What for şəklində də ifadə edə bilərsiniz ki, what didn't he come to the party for da deyə bilərsiniz. O partiye ne üçün gəlmədi? Yəni, what for şəklində də yaza bilərsiniz. Ya da ki, belə for keçirib qarşıya, for what şəklində də yaza bilərsiniz. For what da deyə bilərsiniz. Yəni, o da ne üçün mənasında nədir? Gələcək. Yaxşı mı gələcək? Hə, indi belə deyək. Bəs nə yazmalıq burada? Qəsdən siz çaşdırmazın. Belə şeylə eləyəcəklər. Nə yazmalıq? Why for yazmalıq. Why for yazmalıq. Çünki niyə? Why özü nə üçün deməkdir? Özü nə üçün deməkdir? Axırda təzəm üçün yazmanıza gərək yoxdur. Nə üçün üçün deməsi. Yaxşı. Çox dərə belə düşünün ki, why bir dənə for-la işləməz. Xeyr. Why təkcə for-la işləməz. Why heç bir söz önündə işləməz əslində. Zərfliyin sualları söz önündə işləməz. Yəni, işləməz. Why at, why from, why with, why on, why for, ümumiyyətlə heç biri olmaz. Şimdə, təkcə for deyil. Yəni, why-dan sonra istənilən söz önündə yazmazsınız. Yəni, onda qaydalar necədir? Zərfliyin sualları söz önündə işləməz. İstisnamız nədir? Dən yadda saxlayın ki, zərfliyin suallarından bir dənə veya-dir ki, veya from-dan işlənə bilər. Veya from haradan, bir də veya to-yla işlənə bilər. O da nə deməkdir? Haraya deməkdir. Veya from haradan, veya to haraya. İstisna olaraq yalnız bu iki dənəsində nədir işlənməsi, nədir mümkündür. O şey qaldı, veya-nın elə özü belə digər söz önlərindən işlənməz. Bir dənə veya from haradan, bir də veya to haraya. Yadda saxlayın, zərfliyin sualları söz önü ilə işlənməz. Ardı getdi. Yaxşı, növbəti belə bir qaydamız var. Since when, how long, bir də how long ago. Since when, yadda saxlayın ki, since zaman zərfliyinin sualıdır ki, məsələn, they have been working here since Friday. Onlar burada 5-ci ilə bəri işləyirlər. Burada Friday-ə when deyirəm. İkisi bir yerdə since when-dən sual verə bilər. Since when have they been working here? Onlar nə vaxtdan bəri burada işləyirlər? Aha, diqqətli olun. Baxın. When-dən what time-dan sonra indi işi bitmiş zaman işlənmədiyi halda. Since when-dən sonra tam əksinə nə yazarsınız? İndi işi bitmiş zaman yazarsınız. Bax, hamı bilir də when-dən və what time-dan sonra nə işlənməz? İndi işi bitmiş zaman işlənməz. Doğru mu? Amma tam əksinə since when-dən sonra amma indiki bitmiş zaman nədir yazarsın. Yəni when-dən sonra silərsən amma since when-dən sonra silə bilməzsən. Əksinə nə edəməlisən? Yazmalısan indiki. O da niyə? Çünki since-in qabağında burada nə işlənir? Bitmiş zaman işlənir. Bu qədər sadə. Yaxşı, for-un sualı nədir? Məsələn onlar burada 3 gündür ki işləyirlər. For 3 days. How long-dur? Deyirəm ki, how long have they been working here? Onlar burada nə qədər müddətdir ki işləyirlər? Bir də var how long ago var. How long ago isə keçmiş saatdən sualdır. Oradan ago-dan tuta bilərsiniz. Məsələn, they met my brother 3 weeks ago. Onlar qardaşımla 3 həftə öncə görüşdülər. Onlar nə qədər müddət öncə qardaşımla görüşdülər? Olacaq, how long ago did they meet my brother şəklində sual verəcəm. Və diqqətli olun ki, yadda saxlayın. How long ago yalnız da keçmiş saatdən sualdır. Keçmiş saatdən. Amma how long isə bitmişlərin, davam edicilərin və sadələrin sualı ola bilər. Yəni, təkcə bir dənə zamanın sualı deyil. Yəni, bitmişlərin də, davam edicilərin də, sadələrin sualı ola bilər. İndiki keçmiş gələcək fərq etmiş. Yaxşı mı? Hamısının sualı ola bilər. Amma how long ago yalnız da nəyin sualıdır? Keçmiş sadənin sualıdır. Buna diqqət edin. Yaxşı mı? İndi gəlin növbəti belə bir qaydamız da var ki, biz indiki bitmiş zamanda bax, since, since when-dən, for-a, how long-dən sual verdik. Bəs yerdə qalan zaman zərflərinə already, just, yet, ever, never, later, recently, today, this week, this year və s. bunlara sualına ilə verəcək. Bəli, when ya da what time ilə verəcək. Yəni, yerdə qalan zaman zərflərini indiki bitmiş zamanda nə ilə sual verəcək? When ya da what time ilə verəcək. Lakin, when ya da what time-dan sonra indiki bitmiş zaman işlənmədiyi üçün həmin cümləri nəyə çevirmək lazımdır? Bitmiş sadə zamana çevirmək lazımdır. Misal üçün deyirəm ki, we have met him this week. Biz onunla bu həftə görüşmüşük. Nə zaman görüşmüşük? When have we met him demərik. Niyə? When-dən sonra indiki bitmiş zaman işlənməz. Niyəlik bunu keçmiş saatiyə çevirərik. Biz onunla nə zaman görüşdük deyərik. Biz onunla nə zaman görüşdük deyərik. Bunu da keçmiş saatiyə ilə verəcəm. When did we meet him deyəcəm. Ya da
What time did we meet him şəklində nədir? Sual verəcəm. Yəni, nə ilə sual verəcəm? Qısaca desə, did ilə sual verəcəm. Yaxşı. Bir də şey də unutmayın ki, əgər ki, bir də məhsul növdə cümlə olsa, does all the goods have already been packed? Tüm mallar artıq paketlənib. Tüm mallar nə zaman paketləndi? Nə zaman paketlənib? When have all the goods been packed deyə bilərəm mi? Demərəm. Bu yanlışdır. Yenə when nasıl indi? Çünki insan işləmiz. Neyim yerəm bunu? Keçmiş sadəyə çevirəm. Necə deyərəm? Bütün mallar nə zaman paketləndi? Tüm mallar nə zaman paketləndi deyərəm. Yəni elə bir keçmişi nə ilə verərəm? Məhsul növü ilə verərəm. Bu da necə olacaq? When were all the goods packed deyərəm. Ya da what time were all the goods packed nədir? Şəkildə sual verərəm. Yəni nə ilə verəcəm? Was were üstə ya feilin üçüncü forması ilə nədir? Sual verməyimiz lazımdır. Yaxşı mı? Ümumiyyətlə zaman dəyişikliyinə yalnız bu halda gedər ya. Heç bir halda zaman dəyişikliyinə nədir? Suallarda getməyəcək. Bir dənə when-dən sonra indiki bitmiş zaman işlənmədiyi üçün onun nə bitmiş sadə zamana nədir? Çevirəsən. Yaxşı. Buna dair suallara baxsaq, bu sualın cavabı sizcə nə olar? D variantı. D. Aha, D variantı. Elədir. Yeni məktəb təzə tikilib bizim küçədə. Deyəcəksən ki, yeni məktəb nə zaman tikildi? Nə zaman tikildi? O zaman hansı variantdə? Was built. Was built. To be used as verb. So, hansı variantdə? D-də var. Sonra burada de alimlərimiz artıq bu problemi həll ediblər. Deyəsən ki, nə zaman həll etdilər deyə deyəsən? Yox, yox. Alimlərimiz nə zaman həll etdi? Müftadə variantı. Y variantı, bəli. Müftadən alimlərdir burada. Alimlərimiz həll edib bu problemi artıq. Nə zaman həll etdilər? When did our scientists solve this problem deyəcəm? Doğru cavab Y variantı. Yəni, cümləni dəyişməyəcəksən də, yəni olduğu kimi elə sual verəcəksən. Aydındır. Yaxşı, indi bir dənə xırda qaydamız var, onu da deyim. Biz qiyməti iki cür sual verə bilərik. Onlardan birincisi nədir? Tubu ilə verə bilərik. Məsələn, deyirəm ki, bu kitab 5 dollardır. This book is 5 dollars. Bu cümləni necə sual verərəm? Birincisi, deyirəm ki, how much is this book? Bu kitab neçəyədir? Niyə how much deyirəm? Çünki pula sual verirəm. Pul necə isimdir? Sayılmayan isimdir. Ona görə how much deyirəm. Amma sırf dolların özü mənə maraqlıdırsa, özü maraqlıdırsa. Belə də sual verə bilərim ki, how many dollars is this book-da deyə bilərim. Bu kitab neçə dollardır da deməyimiz nə deyim, mümkündür əslində. Yaxşı mı? Bu kitab neçə dollardır. Amma fikir versə yenə xəbər nədir? Is olar. Çünki nədir? Müftadəm kitabdır, xəbər də is-lə uzlaşır. Kitabla uzlaşır. Yaxşı mı? Dollara baxmayın, ha. Yaxşı, indi bunu cəmləsəm, deyəsəm ki, bu kitablar 10 dollardır. Bu kitablar neçəyədir? How much are these books? Kitablar neçədir? Ya da how many dollars are these books şəklində nədir? Sual verərəm. Yaxşı mı? At birinci qiyməti to be ilə nədir? Göstərdi. Problem yoxdur ki, və sual verəndə am is are, daha doğrusu is ilə are ya da was ilə were nəyin deyəcək? Qarşı keçəcək. Yaxşı mı? Yəni to be qarşı keçəcək. Bir də qiyməti necə göstərə bilərsiniz? Cost fail ilə. Cost nə deməkdir? Dəyəri olmaq deməkdir. Məsələn, this book cost 5 dollars. Bu kitabın 5 dollar dəyəri var. Yəni bu kitabın dəyəri nə qədərdir? Necə deyərsiniz? How much does this book cost şəklində sual verərsiniz. Yəni bu adi sıradan fe kimi. Yəni nə işləndir özünə sonra köməkçi, mübtədə sonra nə işlənir? Əsas fe işləni. Ya da bu kitabın dəyəri neçə dollardır da deyə bilərsiniz. How many dollars does this book cost şəklində nədir? Sual verməyiniz nədir? Mümkündür. Və yaxud da indi cəmləsək bunu, deyəsəm ki, bu kitablar 10 dollardır dəyəri. Dəyəri nə qədərdir? How much ya da how many dollars do these books cost şəklində nə edəcəm? Sual verəcəm. Yəni, qısaca desək, costda sualı necə verəcək? Do, does, did nə verəcək? Yaxşı, adi sıradan feil kimi do, does, did nə deyil verəcək? Biraz diqqətli olsun, biraz təhlükəli feildir. Necə yəni təhlükəli feildir?
Cos'un bütün zaman formaları eynidir. Yani cos bütün zaman formaları eynidir. Diqqətli olun. Yəni oradan sizi çaşdıra bilərlər. Gəlin buna dair suala baxsaq. Sən buradan baxaq. Hə, bu sualın cavabı nə olar? Nod tapan olmadı. 2 ve 3, 3, 4. Yox. Kosta neyle sual verirdik? Do does it ne vermeyirsiniz? Doğru mu? Verirsiniz de doğru mu? O da arcos demezsiniz bu yettiği. Bir de 4'te de arcos demezsiniz bu yettiği. Daha yetti. Kalan variyette doğrudur. Bayağılar dedi kos değer olmak feyli. Necə feyildir? Keçmiş və üçüncü forması eynidir. Kos eynidir. Məsələn, burada did kos yazmışıq. Dəyəri nə qədər idi? İkincisi də do kos yazmışıq. Dəyəri nə qədər idi? Birincidə isə sadəcə tübini qabaqlayırdı. How much are these gold rings? Bu qızıl üzüklər neçəyədir? Belə. Amma kosda are-la, is-la, was-la, were-la belə sual verməsi. Niyə verməsiniz? Mahiyyət olanlar ibarət ki, məsələn, mən bura arcos yazanda ya da vercos yazanda bu nəyin strukturudur, kim deyər? Nəyin strukturudur bu? Bu nəyin strukturudur? To be stayed verbs, nəyin strukturudur? Hə? Məçun. Aferin sizə. Nəyin strukturudur? Məçun da bu nədir? Məçun nə? Əl. Yəni bu nəyin məçunluğun strukturudur və dəyəri olmaq feylidir, məsul növdə işlənməyən feyillər sırasında nədir? Daxildir, yaxşı mı? Kos dəyəri olmaq feylində biz məsul növdə nədir? İşlətmək. Keçən də yazıda yarısı şeylə, məsul növdə keçən də siyahı təqdim etməz. Sizə dedim, məsul növdə işlənməyən feyillər deyə evdə oxuyarsın. Sizə yetdiniz, oxuduz, ha? Həmin feyillərin içində kos dəyəri olmaq feylidə nədir? Var ki, o məsul növdə işlənməz. Ona görə kosda are kos, is kos, were kos belə bir şeylər deməz, yaxşı mı? Yaxşı, indi yəni how much-ın orada heç bir əhəmiyyəti yoxdur onda. Yox, how much elə bir qiyməti göstərir də, yəni neçəyədir, qiyməti göstərir. Necə burada sual verirsən, how much is this book demirsən, bu kitab neçəyədir? Elə bir orada qiyməti göstərir sadəcə. Ya da how much are these books, bu kitablar neçəyədir? Option burada 10 dollara verdiyin sualdır, option pula verdiyin sual. Sonra bir dənə də suala baxaq. Yox. İndi dedim. Costa was-la were-la sual verməsin. Gör cost deməsin. D. D də deyil. Sonra Y-də məsələn costun qabağa keçirməklə sual verməsin. D-də were keçərdi qarşıya. D variantında yanlış olan nədir? Burada projects layihələ cəmisin D. Does-la yox, do-la sual verirsən. Yəni bir dənə yanlış olan orada does olmalıdır. Does yox, do olardı. Doğru cavab nə variantı qalır? B variantı. How much were these technical projects? Olur ki, bu texniki layihələrin dəyəri ya da nisiyə, dəyəri nə qədər idi ya da nisiyə idi də deyə bilərəm. Texniki layihələr nisiyə idi. Keçmiş sadədə sual. Aydın da. Yaxşı, bu belə. Bunu dayandıraq.